Balıxanı qəsəbəsi Dirçəliş küçəsi döngü 2 ev 10 ünvanında yerləşən 2 fərdi evdən ibarət bu həyətdə 1976-cı ildən Alışıqlar ailəsi yaşayırdı. Evlərdən biri qəzalı vəziyyətə düşənə qədər. Belə ki, Ağa Kərim Alışıqın oğlu üçün tikdiyi ev çöküb. Nəticədə məlum olub ki, 2 mərtəbə bir mansarlı fərdi yaşayış evi əvvəllər mövcud olan, sonradan isə doldurulan neft quyusunun üzərində inşa edilib. Amma ev sahiblərinin bundan təəssüf ki, xəbəri olmayıb. Bünövrəyə su və neft qarışığının daxil olması nəticəsində neft quyusu açılıb və evin altında diametri 6-7 metr uzunluğu olan quyu əmələ gəlib. Fərdi yaşayış evin bünövrəsinin müəyyən hissəsi uçularaq quyuya tökülüb. Evin yük daşıyan divarları asılı vəziyyətdə qalıb. Məhz bu səbəbdən fərdi yaşayış evin istismarı dərhal dayandırılaraq ərazi çəpərlənib. 2010-cu ildə bu evi başlamışıq tikməyə. 2021-ci ilin, bu ilin, yəni mart ayının ikisində kimi heç bir çat, heç bir çökmə hadisəsi ilə üzləşməmişik. Amma 2021-ci ilin mart ayının ikisində bu hadisə baş verdi. Saat 12-1 radələrində, günorta, 12-13 radələrində oldu. Heç nə evdə idik, uşaq bayırda idi. Birdən gürültü səs gəldi, çıxdıq ki, uşaqdır ki, ata getdi. Mən dedim, nə getdi? Baxdım ki, buranın altı yoxdur. Bu çatlar da bunun köhnə tikili olan, heç bir bağlantısı olmayan, yəni o tikinti anlayış olanlar onu bilir, bağlantı olmayan, bağlantısı yoxdur. Amma onlarda da görürsünüz, fasadlarında da çatlar əmələ gəlib, içərdən də fasadında da. Yəni demək, bu deməkdir ki, bunun 16 çökür, yumuşalır. Hadisə yerinə gələn Fövqəladə Hallar Nazirliyinin əməkdaşları isə vəziyyəti qiymətləndirərək akt tərtib ediblər. Onlar quyunun uçulmasının gələcəkdə inkişaf edərək ətrafdakı evlərə və yola təhlükə törədə biləcəyini nəzərə alıb, əraziyə dövlət neft şirkəti və sənayedə işlərin təhlükəsiz görülməsi və Dağ Mədən Nəzarəti Dövlət Agentliyinin mütəxəssislərinin baxış keçirib rəy verməsini məqsədə uyğun hesab ediblər. Araşdırma zamanı fərdi yaşayış evinin bünövrəsinə su və neft qarışığının daxil olması nəticəsində əvvəllər mövcud olmuş neft quyusu uçmuş və binanın altında diametri 6-7 metr olan quyu əmələ gəlmişdir. Nəticədə fərdi yaşayış evinin bünövrəsinin müəyyən hissəsi uçularaq quyuya tökülmüş, evin yükdaşıyan divarları aslı vəziyyətdə qalmışdır. Fərdi yaşayış evinin qəzalı vəziyyətə düşməsi barədə müvafiq akt tərtib edilmişdir. Evin qəzalı vəziyyətə düşdüyünü nəzərə alaraq, evin istismarının dərhal dayandırılması, vətəndaşların köçürülməsi, işıq və qaz təchizatının dayandırılması, ərazinin çəpərə alınması barədə müvafiq göstərişlər verilmişdir. Qeyd edilənləri nəzərə alaraq, yaşayış evinin təhlükəsiz istismarının təmin olunması üçün təxirə salınmaz tədbirlərin görülməsi barədə aidiyyatı qurumlara məktublar göndərilmişdir. Qəzalı evdə yaşamağın mümkünsüz olduğunu nəzərə alaraq, ailəyə Balıxana Abadlıq İdarəsi köməklik göstərib və pul vəsaiti ayırıb ki, onlar müvəqqəti olaraq kirayə evdə məskunlaşsınlar. Balıxana Abadlıq İdarəsinə razılıq edən ailə bugün gələcək aqibətindən narahatdır. Çünki Sabunçu rayon icra hakimiyyətindən onların tikdiyi evin sənəsiz olduğunu bildirirlər. Gəldi az neftin işçiləri, xanım, nöyətdir, analiz götürdülər, apardılar, dedilər, nöyətdir. Bir iki günə sonra gəldilər ki, bizlik də ölür. Biz də məcbur oldu, Fövqəladə Hallar Nazirinə müraciət elədik. Onlar yazdı, pozdu ki, burada mümkündür öl yaşamaq, qeyri mümkündür. Sonra sağ olsunlar Balıxana Abadlıq işçinə baxanları, onlar da gəldilər. Onlar bizi qovladılar çölə. Dedilər, mümkün deyil burada. Haçan insan uça bilər bura, dedi. Biz də indi məcbur qalmışıq, 72 onun və 71 də mənimdir, 72 yaşımız qalmışıq kvartan çöllərdə. İndi bir gün sabah ölüm itim dünyası. Mən öləndə mənim cənazam onun bunun evinə çıxır. Ailənin bu halda nə edə biləcəyi ilə bağlı sualımızı hüquqşünasa ünvanladıq. Dövlətimiz tam sosial dövlət deyil və konstitusiyaya görə bütün vətəndaşları mənzillə təmin etmək kimi bir öhdəlik daşımır dövlət. Amma eyni zamanda konstitusiyamız təhlükəsiz yaşamaq hüququna itibar edir, təminat verir. Bu o deməkdir ki, vətəndaşın evi varsa, mənzili varsa, orada həyat sağlamlığı və əmlakı üçün hansı bir təhlükə yaradacaq hal varsa, dövlət bunun qarşısını almalıdır.
Hazırki işdə əvvəlki neft çıxarma sənayesi obyektinin ləğv olunmuş obyektin belə deyək ərazisində tikilmiş fərdi yaşayış evinə dəyən ziyandan gedir söhbət. Uçqun nəticəsində, torpağın uçqunu nəticəsində. Nazirlər Kabinetinin bir qərarı var. Təhlükə potensiallı texnogen xarakterli hadisələrin baş vermə ehtimalı yüksək olduğu zonalarda mühafizə tədbirlərinin görülməsi ilə bağlı. Həmin qərarda nəzərdə tutulur ki, yeraltı suların səviyyəsini süni şəkildə azaltmalıdır. Təbii ki, bu əvvəllər neft çıxarma üçün istifadə olunubsa bu torpaq, orada qrunt sularının yaranma ehtimalı çox böyükdür. Həmin suları azaltmalıdır. Quruntu müxtəlif üsullarla möhkəmləndirməlidir. Yaşayış üçün yararlı hala gəldikdən sonra orada yaşayış məntəqələrinin salınmasına imkan verməlidir. İşin hallarından görünür, vətəndaşın dediyinə görə 76-cı ildən hələ onun atası orada mənzil tikibdir. Əgər o dövrdən icazə verilibsə, yəni dövlət buranı yaşayış məntəqəsi kimi artıq tanıyırsa və bu o deməkdir ki, qərarda nəzərdə tutulmuş tədbirləri görüb. Yox, əgər həmin tədbirləri görməyibsə, onda orada ev tikilməsinə icazə verməməlidir. Yəni, vətəndaş 10 il ərzində 3 mərtəbəli bir ev tikir. İcra hakimiyyəti deyə bilməz ki, mən onu görməmişəm. Mən bilməmişəm, nə vaxt tikilib və s. İcra hakimiyyəti buna imkan verirsə, baxın, hətta xəbərdarlıq özü kifayət etmir. İcra hakimiyyəti deyə bilməz ki, mən xəbərdar etmişdim ki, bura neft zonasıdır. İcra hakimiyyəti bütün mümkün vasitələrdən istifadə etməklə həmin ərazi, əgər yararlı deyilsə fərdi yaşayış evlərinin inşası üçün imkan verməməlidir orada həmin evlər tikilsin. Əgər buna imkan verirsə, şərait yaradırsa, indi deyə bilməz ki, o xüsusi mülkiyyətdə deyil və mən ona mühafizə etmirəm. Balaxana haqqında söz düşərkən ilk ağla gələn neft olur. Yerin təkindən hasil edilən qara qızıl çox-çox əsrlər əvvəllərdən bu kəndin sakinlərinə həm xoşbəxtlik, həm də bədbəxtlik gətirib. Bugün abadlaşan və gözəlliyi ilə göz qamaşdıran Balaxanı qəsəbəsinin sakinləri olan Alışıflar ailəsinin payına nə düşəcək, onu zaman göstərər.